Aksiya çerçevesinde iştirak edilen bütün hekimler bugüne dek 500'ün üzerinde vətəndaş qəbulunu hayata keçirmişdi. Ümumilikdə 800'dən yuxarı vətəndaş aksiyada aktiv iştirak etmişdi. Qeyd etmək istəyirəm ki, aksiyada Məlhəm Hospitalın həkim heyətli yanaşı, Diagnostika Müalicə Mərkəzinin həkim heyəti yaxından iştirak etmişdi. Xəstələr müayinədən sonra ehtiyac olan bütün laboratuvar, radioloji, instrumental müayinələrdən keçirilmişdi. Ümid edirik ki, xalqa, millətə faydalı bir aksiya olmuşdu. Aksiyaların davamı gözlənilir yenə Respublikada. Humanitar tibbi aksiya Azərbaycan xalqının ümumilli lideri Heydər Əliyevin 100 illiyi və 28 may müstəqillik günü münasibətilə təşkil edilib. 25-27 may tarixlərində keçirilən aksiya çərçivəsində Məlhəm Beynəlxalq Hospitalının 10 yüksək ixtisaslı həkimi Muxtar Respublika əhalisinə ödənişsiz tibbi xidmət göstərib. 3 gün ərzində 150-yə yaxın xəstə müayinə elədik və bu xəstələr arasında daha çox ZOB 35-45 yaşlar arasında, xanımlar arasında daha çox Graves dediyimiz, yəni zəhərli ZOB xəstəliyi aşırladı. Aksiya çərçivəsində tibbin müxtəlif sahələri üzrə müayinə və müalicələr aparılıb. Bu bizim ilk aksiyamız idi və ümid edirəm ki, davamı gələr. Xalqımıza az da olsa faydamız olduysa çox mutluyam. 2 gün ərzində tək sadəcə dahiliyyə uzmanı olaraq mən ortalama 150 xəstə baxdıq və bir çoxundan da izlənməsi gərəkdiyini belirtdik. Digər branşlara yönləndirdik. İstər ümumi cərrahi branşlar olsun, istər girişimsə radioloji olsun yönləndirdik və həqiqətən də izlənməsi gərəkən ağır patoloji xəstəliklərini aşkar etdik. Özümüz də zaman-zaman iş birliyində onlara kömək edəcəyimizə vəd verdik. Ordubad rayonundan gəlmişəm. Ürək həkiminə, böyrək həkiminə gəldim. Çox sağ ol, çox gözəl mənə qarşıladılar, gözəl də müalicə elədilər. Təşəkkür edirəm həkimlərimizə. Qeyd edək ki, Məlhəm Beynəlxalq Hospitalı tərəfindən bu ilin sonuna kimi Muxtar Respublikanın rayonlarında da aksiyalar keçiriləcək. Mədinə Rəhimli xanım, Rüstəmzadə, Rəşad Hüseynov, NTV Xəbər.